Məhəmməd ibn Əbu Məir Əbān Əhmərdən nəql edir ki: İmam Cəfəri Sadiq əleyhissalam belə buyurdu: Bir kişi Həzrət Peyğəmbər Əkrəm sallallahu alayhi və alihi və sallamın huzuruna gəldi. O həzrətin paltarı köhnə idi. O kişi həzrətə 12 dirhəm hədiyyə etdi. Peyğəmbərə (s.ə.v.) buyurdu. Ya Ali, bu pulları götür və mənim üçün bir paltar al. Həzrət Əli (r.a.) buyurur ki, mən bazara gəldim. 12 dirhəmə Bir köynə alıb peyğəmbər sallallahu alayhi ve alihi ve sallamın huzuruna gətirdi. Hzrət köynəyə baxdı və buyurdu. Ya Əli, bundan başqası ucuz balta mənim üçün daha yaxşıdır. Bax gör sahibi geri alar mı? Ərz etdim. Bilmirəm. Peyğəmbər Əkrəm sallallahu alayhi ve alihi ve sallam buyurdu: Hələ bax. Sonra köynəyi satanın yanına gəlib dedim ki: Peyğəmbər Əkrəmin bu paltardan xoşu gəlmədi. Başqasını istəyir. Muamiləni poz. Sonra o dirhəmləri mənə qaytardı. Mən Peyğəmbər sallallahu an huzuruna gəldim. O həzrətin Özü köynə almaq üçün bazara getdi. Yolun kənarında bir kənizin oturub ağladığını gördü. Peyğəmbər sallallahu alayhi ve alihi ve sallam ondan soruşdu. Sənə nə oldu? Ərz etdi. Ya Resulullah, əhlim ağam bir şey almaq üçün 4 dirhem vermişdi. İtirmişəm. Dəhavlara tərəf qayıtmağa cürət edə bilmirəm. Peyğəmbər sallallahu əleyhi və səlləm kənizə 4 dirhəm verdi və buyurdu: "Öz əhlinə sarqa ver." Peyğəmbər əleyhissalam bazara getdi. 4 dirhəmə bir köynək alıb geyindi və Allaha həmd etdi. Sonra paltarsız və hər kim məni geyindirirsə Allah ona behiş paltarı geyindirsin diyə fəryad edən bir kişini gördü. Aldığı paltarı çıxarıb yoxsul kişiyə geyindirdi. Sonra yenidən bazara qayıtdı və qalan 4 dirhəmə başqa bir köynəy alıb onu geyindi. Allah ha həmdirib evə qayıtdı. Həmin kənizin hələ də yolun kənarında oturub ağladığını gördü. Peyğəmbərə (s.ə.s) buyurdu: Sənə nə oldu? Nə üçün evinə getmirsən? Ərzi etdi: Ya Resulullah, gecdir. Qorxuram məni vurarlar. Həzrət buyurdu: Sən qabaqda ged və yolunuzu mənə göstər. Peyğəmbər sallallahu alayhi ve alihi ve sellem gəlib onların evin qapısı ağzında dayandı. Sonra uca səslə buyurdu. Essalamu aleyka ya ehledda. Cavab gəlmədi. Yenidə salam verdi, amma cavab vermədilər. 3-cü dəfə salam verdikdə dedilər: Və alaykəssalam və rəhmətullah və bərəkət. Həzrət buyurdu. Niyə 1-ci və 2-ci dəfədə mənim salamımı almadınız? Ərz ettilər. Ya Resulullah, sizin kəlamınızı eşitdik, amma bu sözləri daha çox eşitməyi istəyirdik ki, bizə olan xeyir bərəkət daha artsın. Peyğəmbər sallallahu alayhi ve alihi ve sellem buyurdu. Bu qəniz gecikdi. Onu incitmi? Ərz ettilər. Ya Resulullah, sizin buraya təkrif gətirməyinizin ehtiramına onu azad etdik. Peyğəmbər sallallahu alayhi ve alihi ve sellem buyurdu. Elhamdülillah. Bu 12 dirhəmdən bərəkətlidir, həm görmədi. Allah onun vasitəsi ilə iki paltarsız şəxsi geyindirdi və bir kənizini də azad etdi.